Təlim məşq zamanı qəzaya uğrayan hərbi hava qüvvələrinin MiG-29 təyyarəsinin hərbi pilotu polkovnik leytenant Rəşad Atakişiyevin həlak olmasının 5-ci il dönümü ilə əlaqədar anım mərasimi keçirilib. Əvvəlcə 2-ci Şəhidlər xiyabanında şəhid hərbi pilotumuzun məzarı ziyarət olunub. Üzərinə əklil və gül dəstələri qoyularaq xatirəsi ehtiramla yad edilib. Sonra Müdafiə Nazirliyinin və ictimaiyyətin nümayəndələri, şəhidin ailə üzvləri, yaxınları və döyüş yoldaşlarının iştirakı ilə Azərbaycan Hərb Tarixi Muzeyində tədbir keçirilib. Çıxış edənlər şəhidimizin şərəfli döyüş yolundan, vətənpərvərliyindən, peşəkarlığından, döyüş əzmindən və milli mənəvi dəyərlərimizə bağlılığından danışıblar. Sonra polkovnik leytenant Rəşad Atakişiyevə həsr olunan video çaxı nümayiş etdirilib.